Qoç. Ətrafınızdakılara qalib gəlməkdə yaxşı olacaqsınız. Onlar həvəslə sizinlə görüşəcək və istənilən məsələdə sizə kömək edəcəklər. Həmkarların və rəhbərliyin gözündə nüfuzunuzu gücləndirə biləcəksiniz. Bütün tərəflərin maraqlarını başa düşmək və nəzərə almaq bacarığınız sayəsində danışıqlar uğurlu olacaq. Bəzi qoçlar qısa müddətli gəlir artımı yaşayacaqlar. Tələsik qərarlar verməyin və ilk təəssüratlara etibar etməyin, bu çox vaxt aldadıcı olacaq. Əvvəlcə hər şeyi başa düşməyə və düşünməyə dəyər. Bəzi vəzifələr əvvəlcə göründüklərindən daha çətin olacaq, bəziləri isə əksinə, çox səy tələb etməyəcək. Səbirli olun və xırda şeylərə diqqət yetirin. Detallara diqqət yetirmək və düzgün nəticə çıxarmaq çox vacibdir. Risk etməyə açıq olsanız, irəliləyiş əldə edəcəksiniz. Özünüzə güvənməyə davam edin və karyeranıza yeni yollar axtarmağa cəhd göstərin. Bir çox qoç, xüsusilə günorta saatlarında yaxınlarının dəstəyindən istifadə edə bilər. Problemlərinizi onlarla müzakirə edin. Onlar sizə əla fikir verə bilər və ya faydalı məlumatları paylaşa bilər. Çoxlu zəng və söhbətləriniz olacaq, onlar ailə məsələlərinə aid ola bilər. Bəzi qoçlar mühüm məktub və ya çoxdan gözlənilən xəbərlər alacaqlar. Qısa işgüzar səfərlər yaxşı keçəcək və istədiyiniz nəticəni verəcək. Əgər iş axınınızı dəyişdirmək üçün ideyalarınız varsa, onları rəhbərliyə təklif etməkdən çəkinməyin, onlar sizin iştirakınızı yüksək qiymətləndirəcəklər, ətrafınızdakı insanlar sizə xüsusi simpatiya göstərməyə başlayacaqlar. Beləliklə, yeni münasibətlərlə maraqlananlar asanlıqla perspektivli tanışlıqlar edə bilərlər. Bir çox məsələlərə başqa insanlardan tamamilə fərqli baxacaqsınız, buna görə də mürəkkəb problemləri həll etmək üçün qeyri-adi, lakin təsirli bir yol tapacaqsınız. İşi maliyyə əməliyyatları aparmaq və onlar haqqında hesabatlar tərtib etməkdən ibarət olan qoçlar böyük uğurlar qazanacaq. Günün ikinci yarısında ziddiyyətli emosiyaların öhdəsindən gəlmək çətin olacaq. Xırda şeylərə görə əsəbləşə və ya səhv başa düşdüyünüz insanlardan inciyə bilərsiniz. İstirahət üçün bir az vaxt ayırmağa çalışın, ondan sonra dərhal özünüzü daha yaxşı hiss edəcəksiniz. Gün ortadan sonra tələsməməyə və nəticə çıxarmamağa çalışın. Buğa. Daşınmaz əmlakla bağlı məsələlərin həlli üçün yaxşı gündür. Uzun səfərlər və işgüzar səfərlər əlverişli olacaq. Əməliyyatlar sərfəli, danışıqlar isə məhsuldar olacaq. Bəzi buğalar ümid verici təkliflər alacaqlar. Sahibkarlıq ruhunuz xoşa gəlməz vəziyyətdən çıxış yolu tapmağınıza kömək edəcək. Hər şey dərhal istədiyiniz kimi olmayacaq, ancaq kiçik problemlər və uğursuz təsadüflər üçün narahat olmayacaqsınız. Özünə inam sizi bir dəqiqə belə tərk etməyəcək, bir çox cəhətdən uğur qazanmağınız onun sayəsində olacaq. Ətrafınızdakı insanlar ideyalarınızı bəyənəcək, ona görə də planlarınızı həyata keçirməkdə sizə kömək etmək istəyənlər yəqin ki, olacaq. Yaxın ətrafınızla vaxt keçirmək və şəxsi münasibətlərdə empati qurmaq sizin üçün faydalı olacaq. Hər şeyə praktiki yanaşmaq uğur gətirə bilər. Görüləsi çox iş olacaq, amma tələsməyəcəksiniz. Bu yanaşma tamamilə düzgün olacaq, bunun sayəsində kiçik səhvlər belə etməyəcəksiniz. Günə emosional yüksəliş və həvəslə başlayacaqsınız. Bu, bir çox işin öhdəsindən gəlməyə kömək edəcək. Həmkarlar, rəhbərlər və ya biznes tərəfdaşları ilə ünsiyyət qurmaq daha yaxşıdır. Dialoq qurmaq, lazımi argumentləri tapmaq, inandırmaq və öz tərəfinizi keçmək sizin üçün asan olacaq. Bəzi buğalar daşınmaz əmlak məsələlərini uğurla həll edəcəklər. Gözəl insanlarla belə tədricən yaxınlaşın, ilk təəssürat yanlış ola bilər, gün çoxlu sürprizlər təqdim edəcək, bunların heç də hamısı xoş olmayacaq. Ancaq hamı düşünərkən və narahat olarkən siz tez lazımi tədbirləri görə biləcəksiniz. Əvvəlki təcrübənizdən faydalanacaqsınız. Onun sayəsində ortaya çıxan hər hansı bir çətinliyin öhdəsindən gələcək və istədiyiniz nəticələrə nail olacaqsınız, yəqin ki, ətrafınızdakıların köməyinizə ehtiyacı olacaq. Başqaları üçün vacib bir iş görmək imkanınız olacaq və bu sizə də fayda verəcək. Qarşılıqlı minnətdarlığın gəlməsi çox çəkməyəcək, axşam saatlarında ev işləri ilə məşğul olmalı, yaxınlarınızın problemləri ilə məşğul olmalısınız. Tənqidlərdən və münaqişələrdən çəkinin, kobud kənarları düzəltməyə çalışmaq daha yaxşıdır. Qarşılıqlı anlaşmaya nail olmaq asan olmayacaq, amma istəsəniz edə bilərsiniz. Əkizlər. Səhər saatlarında müdirinizin gözünə düşməməyə çalışın. Həmkarlarla ortaq dil tapmaq da çox yaxşı nəticə verməyəcək.
Mümkünsə nəticələri yalnız səylərinizdən asılı olan fəaliyyətlərlə məşğul olun. Tədricən iş əhval ruhiyyəsinə girəcəksiniz və gün kifayət qədər müsbət inkişaf etməyə başlayacaq. Ciddi iş və ya maliyyə məsələlərinin həlli üçün yaxşı gündür. Siz ağlabatan və təmkinli olacaqsınız, heç bir vacib detalı gözdən qaçırmayacaqsınız, ona görə də səhv etməyəcəksiniz. Bizneslə məşğul olan əkizlər gəliri artırmağın yollarını görəcək və dərhal ideyalarını həyata keçirməyə başlayacaqlar. Günortadan sonra vacib işləri planlaşdırmayın. İstirahət etmək, dostlarla və köhnə dostlarla görüşmək yaxşı olacaq. Maraqlı insanlarla yeni tanışlıqlar mümkündür. Siz asanlıqla ümumi dil tapıb, xoş təəssürat yarada biləcəksiniz. Müxtəlif mövzularda ünsiyyət bacarıqlarınızı nümayiş etdirmək sizə peşəkar və şəxsi baxımdan üstünlüklər qazandıracaq. Zamanınızı səmərəli istifadə edin, yeni dostluqlar qura biləcəyiniz yerlərə gedin, intizamlı və tədbirli olsanız, bir çox vacib məsələləri həll edəcəksiniz. Həmkarlarla ünsiyyət əlverişli olacaq, danışıqlar asan olacaq. Əməkdaşlıq və danışıqlar aparmaq bacarığınız ön plana çıxacaq. Bütün işlərin öhdəsindən eyni vaxtda gəlməyə çalışmayın, addım-addım hərəkət edin, onda hər şey yaxşı olacaq. Günortadan sonra bəzi əkizlər xırda detallara diqqət yetirməyə meyilli olacaqlar. Mübahisələrdən və anlaşılmazlıqlardan qaçmaq üçün ehtiyatlı olmağa çalışın, sizi çox gərgin gün gözləyir. Köhnə planlara sadiq qalmağınız ehtimalı azdır, ona görə də improvizə etməyə və tez bir zamanda nəsə tapmağa hazır olun. İşdə fikir ayrılıqları mümkündür. Hətta dostlarınız da sizi səhv başa düşə bilər və siz izah etməyə çox vaxt sərf etməli olacaqsınız. Hər şey asan olmasa da, müsbət münasibətinizi və uğura inamınızı qoruyacaqsınız. Günortadan sonra, əvvəllər alınmayan işə yenidən cəhd etməlisiniz. Bu dəfə nəticə sizi sevindirəcək. Bir çox əkizlər uzun müddətdir hamının gözündən qaçan problemlərin həllində qeyri-adi yanaşma tapa biləcəklər. Əvvəllər konflikt yaşadığınız və ya bir-birinizi yaxşı başa düşmədiyiniz insanlarla münasibət qura biləcəksiniz. Xərçəng. Çoxlu söhbətlər, məktublar və telefon zəngləri olacaq. İşlə yanaşı, ailə problemlərini həll etməli olacaqsınız, lakin hər şeyin öhdəsindən uğurla gələcəksiniz. Həmkarlarınızla söhbətlərdə diqqətinizi daha az yayındırın, əks halda normal iş ritminə uyğunlaşmaq çətin olacaq. Bir çox xərçənginlərin rəhbərləri tərəfindən yüksək qiymətləndiriləcək dəyərli fikirləri olacaq. Günün başlanğıcı çətin vəzifələr və yeni narahatlıqlar gətirə bilər. Unutmayın ki, etibarlı dostlara müraciət edə bilsəniz, bütün çətinliklərin öhdəsindən tək başına gəlməyinizə ehtiyac yoxdur. Yaxınlıqda sizə dəfələrlə kömək edən insanlar olacaq. Məsləhətlərə qulaq asmağa dəyər. Bugün təcrübəsi sizin üçün faydalı ola biləcək insanlar yaxşı məsləhətlər verəcəklər. Yaxın gələcək üçün maliyyə planları qurmağa cəhd göstərin və risk etmədən öncə hər şeyi yaxşıca düşünün. Büdcənizi diqqətlə idarə edin və gələcəyə yatırım edin. Yaradıcı fəaliyyətlər, gəzintilər və səyahətlər həmçinin maraqlı bir şey öyrənməyə başlamaq üçün əlverişli olacaq. Yaxınlarınızla ünsiyyət də sizi sevindirəcək, gününüzü çətin işlərlə başlamayın. Diqqətinizi vacib məsələlərə yönəltmək və emosional sabitliyi qorumaqda çətinlik çəkəcəksiniz. Həmkarlarınızla söhbət etməklə və ya əhəmiyyətsiz məsələlərlə diqqətinizi yayındırmayın. Bütün məlumatları diqqətlə yoxlayın və detallara diqqətli olun. Siz vacib sənədləri imzalamamalı və böyük əməliyyatlara girməməlisiniz. Gözlədiyinizdən çox xərcləməmək üçün kortəbi alışlardan çəkinin, günortadan sonra daha çox güc və enerji qazanacaqsınız. Lazım olan hər şeyin öhdəsindən gələ biləcəksiniz. Bir çox xərçənglər fiziki fəaliyyətə vaxt ayırmalı, gəzintiyə çıxmalı və ya idman zalına baş çəkməlidirlər. Gün yığılmış problemləri həll etmək və yeni işlərə başlamaq üçün münasibdir. Şərait sizin xeyrinizə nəticələnəcək, ona görə də hər şeyin öhdəsindən asanlıqla gələ bilərsiniz. Uzun müddət hamını çaşdıran sualları belə anlaya biləcəksiniz. Bir çox xərçəng üçün ətrafdakılar dəstək verəcəklər. Üstəlik, onların arasında hətta həmişə birlikdə olmaq asan olmayan insanlar da olacaq. Günün ikinci yarısı yeni biliklərə yiyələnmək, dəqiqlik və diqqət tələb edən istənilən fəaliyyət üçün əlverişlidir. Siz məlumat toplaya, məlumatları təhlil edə və nəticə çıxara bilərsiniz. Ancaq bu ünsiyyət üçün yaxşı vaxt deyil, bir-birinizi başa düşmək həmişəkindən daha çətin olacaq. Rutin işlərlə məşğul ola, sənədlərinizi qaydasına sala bilərsiniz. Şir. Səhər vacib işlərə başlamayın. Həddindən artıq impulsivliyə və səfeh hərəkətlərə meyilli olacaqsınız.
Həmkarlarınızla münaqişələrdən çəkinin, bu məqsədlərinizə çatmağınıza mane olacaq. Günün başlanğıcı yeni bir iş götürmək üçün mükəmməldir. Məsələ mürəkkəb görünsə də fərqi yoxdur, hər halda öhdəsindən gələ bilərsiniz. Düzdür, getdikcə öyrənməli və bəzən çox sevmədiyiniz insanlardan məsləhət almalı olacaqsınız. Ancaq əldə edəcəyiniz nəticə buna dəyər, başqalarına çox cəsarətli görünə bilər. Hər kəs sizin fantaziya uçuşunuzu qiymətləndirməyəcək. Ancaq yenə də haqlı olacaqsınız və tezliklə planlarınızı həyata keçirə biləcəksiniz. Dərhal işləməyəcək, ilk cəhddə deyil və çox tez deyil, amma nəticə bütün gözləntiləri aşacaq. İnsanlarla ünsiyyətdə olmaq sizə əlavə güc verəcək. Həyat tərzinizdə dəyişikliklər etməyə və aktiv fəaliyyətlərə qoşulmağa çalışın, gücünüzü toplayın, gərgin gün olacaq. Tez bir zamanda dəyişməli və bir neçə problemi eyni anda həll etməli olacaqsınız. Yaxın dostlar və ya sevilən bir insanla ünsiyyət gücü bərpa etməyə və istirahət etməyə kömək edəcək. Əgər kifayət qədər səy göstərsəniz, gələcək uğurun təməlini qoya biləcəksiniz. Artan ambisiyanız çətin işlərin öhdəsindən gəlməyə və iş yoldaşlarınız və rəhbərliyinizin gözündə nüfuz qazanmağınıza kömək edəcək. Rəsmi orqanlarla qarşılıqlı əlaqə əlverişli olacaq. Bəzi şirlər köhnə borcunu qaytaracaq. Danışıqlar və işgüzar görüşlər uğurlu olacaq, lakin işgüzar səfərlərdən çəkinmək daha yaxşı olar. Sevdiyiniz bir insanla münasibətlərdə yeni səviyyəyə çatmaq ehtimalı var, bir-birinizə daha da yaxınlaşıb aranızdakı əlaqəni gücləndirə biləcəksiniz. Günün ikinci yarısı üçün xüsusilə mürəkkəb bir iş planlaşdırmayın. Çox güman ki, dincəlmək istəyəcəksiniz. Vəziyyət imkan verərsə, istirahət edin. İşləri təxirə sala bilməyən şirlər sadədən mürəkkəbə keçməlidirlər. Bu yolla hər şeyi yarı yolda atmayacaqsınız. Zamanla müsbət tendensiyalar olduqca nəzərə çarpacaq şəkildə görünəcəkdir. Başqalarını haqlı olduğunuza inandıra biləcəksiniz. Lazımi arqumentləri seçəcək və emosiyalarınıza hakim ola bilməyəcəksiniz. Ailəli şirlər axşamı yaxınlarının əhatəsində keçirməlidir. Bu, sakitləşməyə kömək edəcək. Qız, cazibədarlığınız və yaxşı davranışınız ətrafınızdakı hər kəsdə xoş təəssürat yaratmağa imkan verəcək. Yaxın gələcəkdə yardımları faydalı olacaq etibarlı tərəfdaşlar əldə edə biləcəksiniz. Vaxt itirməsəniz, gələcək uğurun təməlini qoymaq şansınız var, alış-veriş uğurlu olacaq və çoxlu sevinç gətirəcək. Gün ünsiyyət üçün çox əlverişli olacaq. Çox fərqli insanlarla münasibət tapacaqsınız, əvvəllər əlaqə qurmaq istəməyənlərlə anlaşacaqsınız. Bəzi qızlar rəqiblərini müttəfiqə çevirə biləcəklər. İşgüzar danışıqlar uğurla başa çatacaq, ictimai çıxışlar uğurlu olacaq. Daxili tərzinizdə harmoniya yaratmaqla, ətrafınızdakı insanlarla daha yaxşı münasibətlər quracaqsınız. Özünüzə və başqalarına qarşı anlayışlı olun, gün ərzində rahatlama yolları axtarın, əvvəllər həyata keçirə bilmədiyiniz ideyaları xatırlamağa və planlarınızı həyata keçirmək üçün daha bir cəhd etməyə dəyər. Bugün ulduzlar sizin tərəfinizdə olacaq və onların dəstəyi ilə siz əla nəticələr əldə edəcəksiniz. Eyni anda iş və ev işlərinin öhdəsindən gəlməli olacaqsınız. Ancaq vaxtınızı ağıllı idarə etsəniz, hər şey yaxşı olacaq. Narahat olmayın, tədricən hərəkət edin, həmkarlarınızdan kömək istəyin. Bəzi qızlar daşınmaz əmlak məsələlərini uğurla həll edə biləcəklər. Tələsik qərarlardan çəkinin, bütün addımları diqqətlə düşünün və vacib məlumatları yoxlayın, gün sakit və ölçülü olacaq. Həmkarlar diqqətinizi yayındırmayacaq, ona görə də diqqət və konsentrasiya tələb edən işlərlə məşğul olmalısınız. Rəqəmlərlə və ya böyük miqdarda məlumatla işləmək uğurlu olacaq. Hər şeyin öhdəsindən tez gələ biləcəksiniz və heç bir səhvə yol verməyəcəksiniz. Bir çox qız bürcü mühüm təşkilati məsələləri asan həll edəcək, axşam saatlarında izdihamlı tədbirlərə, səs-küylü məclislərə qatılmamalısınız. Yəqin ki, orada özünüzü yersiz hiss edəcəksiniz. Ancaq ən yaxın insanlarla ünsiyyət çox sevinc gətirəcək, münasibətlərdə yaxşılığa doğru dəyişikliklər olacaq. Yeni tanışlıqlara açıq olanları maraqlı insanlarla təsadüfi görüşlər gözləyir. Tərəzi. Hər şey planlaşdırdığınız kimi alınmayacaq. Ancaq vəziyyətə tez uyğunlaşa və yeni imkanlardan yararlana biləcəksiniz. İntuisiya düzgün qərarlar qəbul etməyə kömək edəcək. Konstruktiv təkliflər irəli sürmək və onları həyata keçirmək üçün münasib gündür. Ətrafınızdakılar sizin ideyalarınızı həyata keçirməyə kömək edəcəklər. Tanımadığı işlərlə məşğul olmamalısınız.
ancaq adi işlər üçün gün uğurlu olacaq. Ən kiçik bir çətinlik çəkməyəcəksiniz, böyük işlərin öhdəsindən gələcək və əvvəllər buraxdığınız səhvləri düzəldəcəksiniz. Bir vaxtlar həll edə bilmədiyiniz məsələlərə qayıtmaq üçün doğru zamandır. Vəziyyətə təzə baxış hər şeyi anlamağa kömək edəcək. Yaxın ətrafınızdan dəstək almaq və əlaqələrinizi gücləndirmək üçün əla vaxtdır. Diplomatik yanaşmanızla insanları özünüzə çəkə bilərsiniz. Ünsiyyətə açıq olun, əksər tərəzilər həmkarları ilə asanlıqla anlaşacaqlar. Mürəkkəb tapşırıqlar sizin üçün xüsusilə asan olacaq. Təhsil alan və ya təkmilləşdirici təlimlə məşğul olan tərəzilər üçün yeni bilikləri mənimsəmə asanlaşacaq. Danışıqlar, konstruktiv müzakirələr və işgüzar görüşlər yaxşı keçəcək. Bununla belə, əhvalınıza diqqət yetirin, həddindən artıq impulsivliyə və səfih hərəkətlərə meyilli ola bilərsiniz. Vaxt ayırın və heç bir təkliflə razılaşmağa tələsməyin. İctimaiyyət qarşısına çıxmaq ən yaxşı həll yolu olmayacaq, lakin qonaqları dəvət etməyə və onlarla sizi maraqlandıran mövzuları müzakirə etməyə dəyər, həm işgüzar, həm də şəxsi bir çox məsələləri həll etmək üçün doğru zamandır. Siz intuisiyanıza güvənə bilərsiniz, o sizə dərhal necə hərəkət edəcəyinizi söyləyəcək və pis adamların qurduqları tələlərdən qoruyacaq, gün ortadan sonra tələskənlikdən qaçmaq daha yaxşıdır. Bu zaman maliyyə məsələləri ilə məşğul olan tərəzilər xüsusilə diqqətli olmalıdırlar, kiçik bir səhv ciddi fərclərə səbəb ola bilər. Əqrəb. Siz mürəkkəb şeyləri başa düşməkdə və yeni bacarıqlar öyrənməkdə yaxşı olacaqsınız. Bacarıqlarınızı artırmaq və ya imtihanlara hazırlaşmaq üçün əlverişli gündür. Cazibədar perspektivlər qarşınızda açılacaq. İmzalanan müqavilələr gözlədiyinizdən daha sərfəli olacaq. Hüquqi sənədlərlə bağlı məsələləri uğurla həll edə biləcəksiniz. Günün əvvəlində yarana biləcək xırda anlaşılmazlıqlardan narahat olmayın. Əgər sakit qalsanız, vəziyyəti yaxşılığa doğru necə dəyişdirəcəyinizi tez başa düşəcəksiniz. Əvvəllər buraxılmış səhvləri düzəltmək və itirilmiş vaxtı bərpa etmək şansınız olacaq, zamanla müsbət tendensiyaların təsiri güclənəcək. Şəxsi münasibətlər baxımından da əlverişli olacaq. Ailə tədbirləri, dostlarla görüşlər və romantik görüşlər də yaxşı keçəcək, ən yaxşı tərəfinizi göstərə və başqalarının rəğbətini qazana biləcəksiniz. İşlə məşğul olan əqrəblər işgüzar əlaqələri inkişaf etdirmək və xüsusilə özləri üçün faydalı olan müqavilələr bağlamaq imkanı əldə edəcəklər. Qiymətli kağızlara pul yatırmamalısınız. Xüsusilə yaxşı dostlar və ya yaxınlarınızla ünsiyyət zamanı nəzakətli olmağı unutmamağa çalışın. İntuisiyanıza güvənərək doğru qərarlar verə bilərsiniz. Emosiyalarınıza nəzarət edin və onları konstruktiv şəkildə ifadə edin, əhvalınızı və başqaları ilə münasibətlərinizi korlamamaq üçün xırda mənfi cəhətlərə diqqət yetirməyə ehtiyac yoxdur. Yeni maraqlı tanışlıqlar ehtimalı yüksəkdir, həssaslığınız və həssaslığınız son həddə qədər artacaq. Buna görə də hər hansı kiçik şeyləri çox ciddi qəbul etməyə başlayacaqsınız. Kiçik bir səbəb belə ciddi problem kimi görünəcək. Özünüzü idarə etməyə çalışın. Yaxınlarınızdan dəstək axtarın, onlar sizə müsbət münasibət tapmağa kömək edəcəklər. Bəzi əqrəblər xırda gündəlik problemlərlə üzləşəcəklər. Onlarla tez bir zamanda məşğul olmaq olar. Gün ortadan sonra əhvalınızı pozmamaq üçün xırda şeylərə qapılmamağa çalışın. Artan əsəbilik münaqişə mənbəyinə çevrilə bilər. Ox atan. İstənilən sürprizin öhdəsindən gəlməyə kömək edəcək emosional yüksəliş hiss edəcəksiniz. Xarici tərəfdaşlarla sövdələşmələr bağlamaq üçün yaxşı gündür. Daşınmaz əmlakla bağlı məsələləri həll etmək mümkün olacaq. İctimai tədbirlərdə iştirak etmək sizə zövq verəcək və imicinizə müsbət təsir edəcək. Nüfuzlu şəxslərlə perspektivli tanışlıqlar istisna deyil. Onlardan bəziləri tezliklə sizin üçün faydalı olacaq. Yavaş-yavaş hərəkət edin, o zaman lazımi vaxtda hər şeyin öhdəsindən gələ biləcəksiniz. Tələsik qərarlardan çəkinin, çox güman ki, səhv çıxacaq. Əvvəllər təsvir edilmiş planlar tez bir zamanda yenidən qurulmalı olacaq, lakin bu sizi narahat etməyəcək. Çeviklik və vəziyyəti tez təhlil etmək bacarığı sizə istədiyiniz hər şeyi etməyə kömək edəcək, ətrafınızdakı insanlar işlərinizə qarışmağa cəhd edə bilərlər. Bu, bir çox ox atanları qıcıqlandıracaq. Ancaq bəzi hallarda bu vəziyyəti öz xeyrinizə çevirmək mümkün olacaq, həmkarlarla mübahisələrdən qaçın. Çox tənqidi olacaqsınız. Başqalarının fikirlərini rədd etmək başqaları ilə ortaq dil tapmağınıza mane olacaq.
siz ictimai çıxış və ya məsuliyyətli danışıqlar aparmamalısınız. Xərclərinizə diqqət yetirin, bugün lazımsız alışlara çox pul xərcləmək ehtimalı yüksəkdir. Ətrafınızdakı insanlarla açıq və dürüst ünsiyyət qurun. Yeni biliklər öyrənmək və təcrübələr qazanmaq üçün açıq olmalısınız, ailəli oxatanlar ev işlərinə daha çox fikir verməlidir. Sevdiyiniz insanla münasibət sizə xoş emosiyalar bəxş edəcək və gərgin gündən sonra dincəlməyə kömək edəcək, işlərin öhdəsindən tək gəlməyə çalışmaqdansa sizə kimin kömək edə biləcəyini düşünmək daha yaxşıdır. Müraciət edə biləcəyiniz insanlar çox yaxın olacaqlar. Onların dəstəyi ilə siz istənilən çətinliyin öhdəsindən tez gələcəksiniz, günün ikinci yarısı gizlicə bəyəndiyiniz insanla görüş üçün münasibdir. Düzgün təəssürat yaratmaq heç də çətin olmayacaq, intuisiyanızın dediyi kimi davranmaq kifayət edəcək, bir çox oxatanlar sevdikləri birindən sürpriz alacaqlar. Axşam alış-veriş üçün əlverişlidir. Oğlaq. Hər addımı diqqətlə düşünün. Səhv etmək və peşman olmaq şansı yüksəkdir. Xəbislər sizə zərər verməyə çalışacaqlar. Bununla belə onların uğur qazanması ehtimalı azdır. Vacib qərarlar verməkdən çəkinin. Şübhəli sövdələşmələrə girməməlisiniz. Çətin vəziyyətlərdə bacarıqlarını dəfələrlə sübut etmiş insanlardan məsləhət alın. Gün sizi xoş sürprizlər və uğurlu təsadüflərlə sevindirəcək. Köhnə işləri tamamlamaq və tamamilə yeni bir işə başlamaq üçün uyğundur. Qeyri-adi təkliflər ola bilər. Əgər onları köhnə tanışlar verərsə, çox tərəddüd etmədən razılaşa bilərsiniz, digər hallarda daha çox məlumat toplamağa dəyər. Başqaları ilə ümumi dil tapmaq həmişə asan olmayacaq. Yaxınlarınızla kiçik fikir ayrılıqları, bəzi ailə və ya gündəlik məsələlər ətrafında mübahisələr ola bilər. Başqasının nöqteyi nəzərini dinləməyə və nəzərə almağa hazır olan oğlaqlar tez bir zamanda harmoniyanı bərpa edə biləcəklər. Gününüzü başqa insanlarla qarşılıqlı əlaqə tələb edən məsələləri həll etməklə başlayın. Fikirlərinizi xüsusilə qəşəng ifadə edə, başqalarını haqlı olduğunuza inandıra və istədiyiniz nəticəni əldə edə biləcəksiniz. Danışıqlar, mühüm sənədləri tərtib etmək və uzun müddətli müqavilələr bağlamaq üçün əlverişli andır. Qısa işgüzar səfərlər mümkün qədər uğurlu olacaq. Planlı bir şəkildə irəliləsəniz, çox gözəl nəticələr əldə edə bilərsiniz. Maddi məsələlərdə ehtiyatlı olmaq vacibdir. Hədəflərinizə doğru addım-addım irəliləyin və tələsməyin. Bir çox oğlaqlar onları narahat edəcək xırda çətinliklərlə qarşılaşacaq. Sevdiyiniz insanlardan və ya etibarlı dostlarınızdan dəstək və anlayış almalısınız, başqalarının fikrinə güvənməyin və onlardan məsləhət istəməyin. Onlar şübhəsiz ki, faydasız olacaqlar, çünki insanlar həmişə vəziyyəti başa düşə və bütün vəziyyətləri düzgün qiymətləndirə bilməyəcəklər. Gün ciddi məsələlər üzərində düşünmək və mühüm qərarlar qəbul etmək üçün münasibdir, lakin eyni zamanda öz bilik və təcrübənizdən çıxış etməlisiniz. Günün ikinci yarısında istənilən işin öhdəsindən asanlıqla gələ biləcəksiniz. Ailə oğlaqları sevdikləri ilə ünsiyyətdən zövq alacaqlar. Hətta mürəkkəb və mübahisəli məsələlərdə də razılığa gəlmək mümkün olacaq. Yaxın insanlar sizi dəstəkləyəcək və sizi ruhlandırmağa çalışacaqlar. Dolça. İlham, intuisiya və təxəyyül sizə uzun müddət heç kimin həll edə bilmədiyi bir çox problemləri həll etməyə, heç vaxt razılaşa bilməyəcəyiniz insanlara belə yanaşma tapmağa kömək edəcək. Nüfuzlu şəxsə kiçik bir yaxşılıq etmək imkanı yaranacaq. Onun minnətdarlığı çox xoş qarşılanacaq. Bugün çox şey plana uyğun getməyəcək, ona görə də getdikcə uyğunlaşmalı olacaqsınız. Ancaq rahatlıq və kortəbillik nümayiş etdirə biləcəksiniz, bu da lazımlı olacaq. Bəzi dolçalar düzgün qərar verməyə kömək edəcək vacib məlumatlar alacaqlar. Haqqında çox maraqlı şeylər eşitdiyiniz biri ilə yəqin ki, tanış olacaqsınız, kortəbi alışlar xoş olacaq və sizə və yaxınlarınıza böyük sevinç bəxş edəcək. Odur ki, planlaşdırılmamış xərclərə görə üzülməyin, vacib işləri gün ortaya qədər təxirə salın, həmkarlarla ünsiyyət qurarkən ağlabatan bir kompromis tapmaq çətin olacaq. Diqqətinizi tapşırıqlarınıza, başladığınız işi bitirməyə və adi işinizə yönəldin. Bir az sonra güc artımını hiss edə biləcəksiniz, öyrənməklə məşğul olan dolçalar yeni bilikləri asanlıqla öyrənəcəklər. Bacarıqlarınızı artırmaq və ya xarici dilləri öyrənmək üçün doğru zamandır. Əgər tənbəllik etməsəniz, gələcək üçün yaxşı zəmin yaradacaqsınız. Sosial qruplar və layihələrdə aktiv olmağa çalışın. Özünüzü ifadə etməkdən çəkinməyin, yeni insanlarla əməkdaşlığa açıq olun, qeyri-adi görüşlər və xoş tanışlıqlar mümkündür.
çoxlarında yaxşı təəssürat yaradacaqsınız. Əvvəllər sizə yuxarıdan aşağı baxan insanlar bunu boş yerə etdiklərini başa düşəcək və ünsiyyətdə təşəbbüsü özləri ələ alacaqlar. Maliyyə məsələlərini həll etməyə tələsməyin. Pulun olduğu yerdə siz qeyri-ciddiliyə meyilli olacaqsınız ki, bu da lazımsız xərclərə səbəb ola bilər. Əvvəllər planlaşdırılmayıbsa, böyük alış-veriş etmək məsləhət deyil. Ailəli dolçalara sevdikləri bir insanla pul məsələlərini müzakirə etmək zərər verməz. Söhbət asan olmayacaq, lakin onun nəticələri təkcə sizin rifahınıza deyil, həm də münasibətlərinizə müsbət təsir göstərəcək. Balıq. Günün biznesdə əhəmiyyətli sıçrayış gətirməsi ehtimalı azdır. Ancaq tanış işlərin öhdəsindən gəlmək həmişəkindən daha asan olacaq. Həmkarlar və işgüzar tərəfdaşlarla ünsiyyət yaxşı olacaq. Hər kəsə fayda verəcək həllər təklif edə biləcəksiniz. Bir çox balıqlar adətən mübahisə etdikləri və ya münaqişə etdikləri insanlarla münasibət qura biləcəklər. Xəyallar qurmasanız və işlərin real vəziyyətini qiymətləndirməyə çalışsanız, gün uğurlu olacaq. Anlayışınız sayəsində çətin suallara cavab tapa və əvvəllər hamını çaşdıran problemlərlə məşğul ola biləcəksiniz. Uğurlarınız diqqətdən qaçmayacaq. Həmişə müttəfiqləriniz kimi görmək istədiyiniz insanlar onlara diqqət yetirəcəklər, romantik əlaqənin başlaması mümkündür. Bəzi balıqlar köhnə dostlardan birinə fərqli baxacaq və ona qarşı dostcasına simpatiyadan daha çox onu hiss etdiklərini başa düşəcəklər, vacib qərarlar verməkdən qorxmayın. Siz vəziyyəti düzgün qiymətləndirən bütün müsbət və mənfi cəhətləri nəzərə alıb strategiyanı hesablaya biləcəksiniz. Görülən səylər təkcə mövcud vəziyyətə deyil, yaxın gələcəyə də öz təsirini göstərəcək. Nüfuzlu insanlarla əlaqələr qurmaq və rəhbərlərinizin gözündə mövqelərinizi möhkəmləndirmək üçün əlverişli andır. Gün ərzində özünüzə və yaxınlarınıza vaxt ayırmaq, harmoniyanı qorumağa çalışmaq faydalı olacaq. Daxili harmoniyanıza diqqət yetirin, meditasiyaya zaman ayırın, bir çox balıqlar maraqlı tanışlıqlar edə biləcəklər. Sadəcə insanlara çox tələsik yaxınlaşmayın. İntuisiyanıza qulaq asın, o sizə düzgün qərarı söyləyəcək, sayıqlığınız və təfərrüatlara diqqətiniz ən yaxşı şəkildə olacaq. Xəyalpərəstlər sizi barmaqlarının ətrafında aldada bilməyəcəklər. Ancaq həddindən artıq şübhə bəzən zərərli ola bilər. Həddindən artıq düşünsəniz və hər şeyə şübhə etsəniz, maraqlı fürsətləri əldən vermə riski daşıyırsınız. İntuisiyanıza qulaq asın, o sizin üçün faydalı olacaq ən yaxşı həlləri sizə xəbər verəcəkdir. Bəzi balıqlar çoxdan arzuladıqları şeyi hədiyyə alacaqlar. Əgər bununla maraqlanırsınızsa, köhnə əlaqələri bərpa etmək üçün yaxşı gündür. Ancaq köhnə dostlarla ünsiyyət də zövq verəcəkdir. Bəzi məişət məsələlərini həll etməli olacaqsınız. Ehtiyatlı olun ki, hər hansı kiçik, lakin vacib detalı gözdən qaçırmayasınız.